Dövlət Gömrük Komitəsinin sədirliyindən uzaqlaşdırılan Səfər Mehdiyev tabiçiliyində çalışmış şəxslərlə bağlı aparılan cinayət işinin istintaqı çərçivəsində növbəti dəfə istintaqa çağrılıb. Günün Səsi İnfonun xəbərinə görə sabiq komitə sədri istintaqçıların suallarını cavablandırmaqla bərabər həbsdə olan baş idarə rəisləri ilə üzləşdirilib. Məlumatda o da bildirilir ki, Səfər Mehdiyev bu dəfəki istintaqa vəkili ilə cəlb olunub.